Good evening, everybody. Welcome to our live lesson again. And in this lesson, I'm going to speak in English first, making you just practice. And try to look at the screen. What you see on the screen, you see a picture, just a picture. And there is a girl in the background of the picture. And that girl squeezing a tube of toothpaste, and you also see some toothpaste on a toothbrush, and that's all. And I think that you already can understand what we will speak about in this lesson. Okay, just try to understand me. I'm trying to speak slowly and I'm trying to be understandable for you, because I know that you all try to learn English and improve your English too. So I try to give you some clues about our lesson, and we are going to start our lesson after a few minutes. And just look at the screen and listen to me carefully again. And what you see on the screen, you see just a toothbrush and some toothpaste and a squeezed tube of toothpaste and a girl in the background. That's all. We'll talk about how we brush our teeth properly, and we'll see step-by-step instruction that talk to somebody else by an American speaker. Okay, let's start. And I'm turning my speaking into Azerbaijani. Yaxşı, salam dostlar, hamınızı salamlayıram. Dərsimizin əvvəlində çalışdım ki, biraz ingiliscə danışım. Həm sizin üçün biraz praktika olsun. Çalışdım ki, çox sadə sözlərdən istifadə edeyim və anlaşılabilən şəkildə ifadə edeyim fikirlərimi və sizə biraz ipucu verim. Dərsimizin nə haqqında olacağı barədə və dərsimizdə keçən bəzi sözlər barədə. Ümid edirəm ki, faydalı olmuşdur. Artıq saatlarımız 21:45-i göstərir və dərsimizə başlama vaxtıdır. Dərsimiz başlasın. Yaxşı. İndi hamı bu cümləni, yəni o hamama getdi cümləsini. Qadın cinsidir. Getdi isə yerimək mənasında getdi. Mötərizədə yazmışam bunları. O hamama getdi. Cümləsin həm öz-özünə deməyə çalışsın, həm də yazmağa çalışsın söhbət hissəmizdə. Və kim hər hansı bir sözü bilmirsə, onu Azərbaycanca yaza bilər. Lüğətdən də istifadə edə bilərsiniz. Sadəcə çalışın deməyə və deyərkən yazmağa. Demek ne süratine yazdınız? Fidan asıl, or she went to bathroom. Ayaz, she walked to the bathroom. Başa düşülür ikisi de. She went to the bathroom. Başa düşülür. Bathroom. Günay. She walked at bathroom. YouTube. She went to the bathroom. Hamınız yaxşı yazmışsınız. Başa düşülür. İndi baxaq. She walked into the bathroom. Təkrar edin sizdə, mən dediyim kimi. İndi daha yavaş şəkildə deyəcəm. Asta, astadan. Asta templə. She walked
into the bathroom. She walked, yani o yeriyerek getdi, yeridi, getdi. Into the bathroom, yani hamama. Burada into içərisinə a-ə şəkil seçimi tərcümə olunur. Hamam a. Into burada a-yı ifadə eləyir və içəriyə mənasını verir cümləmizə. Kim belə yazmışdısa düz yazmışdı. Buna oxşar şəkildə yazanlar da düzdür, başa düşülən şəkildə. Amma belə yazanlar daha doğru yazır. İndi bu cümləni deməyə çalışın. Diş pastasının qabından, yəni borusundan. Diş pastasının qabından, yəni borusundan. İngilislər boru deyirlər ona. Lülə deyirlər, boru eyni mənadır. Qapağı çıxartdı. Diş pastasının qabından qapağı çıxartdı. Yazmağa çalışın. Esma Aliyeva yazıb, she walked into the bathroom. Ayaz Dəmirovic correct yazıb. Belə əladır. Və özünüzü qiymətləndirin. Kim doğru yazıbsa, gördüsə doğrudur, correct yazsın. Özüm də deyəcəm, amma siz də yazsa daha yaxşı olur. Rüfət Salam yazıb, əleyküm salam. Bu arada kimin yazdıqlarını oxuyamamışamsa üzürlü saysın. Çünki dərsimizə girişdə danışıq etdim və sizin mesajlarınıza baxmaq fürsətim, imkanım olmadı. İndi isə dərs davam edir, yenə baxa bilmirəm. Sonra baxaram yazılarıca. Fidan toothpaste qabına tek qapağı. Yaxşıdır, bax belə istəyirəm. Bilmədiyiniz hissələri Azərbaycanca yazın. Mələk Abbasadə, Wi-Fi'ye göre yine geride kaldım. Problem yoktu. Devam edin. Her şey burada bu çatın oldu. He removed the lid from the toothpaste container. Çok yaxşıdır. Başa düşülür. Kemal Aliyeva. Selamun aleyküm müəllim. Aleyküm salam. YouTube. She removed the lid from the toothpaste container. Başa düşülür. Elvin salam yazıb. Size de salam. Qoy bunu böyüdək, daha yaxşı görə bilək bu tərəfdə. İndi əladır. Yaxşı çıxartdı. Yumudu işi çıxartdı. O bathroom from qab qapaq. Biraz qarışıqdı. Samirə Cəbiyor. Remove the toothpaste to the shell. Nisbətən başa düşülür. Ayaz yazıb. She took the qapaq from the toothpaste. Başa düşülür. Sonra Könül, she removed the cap of the toothpaste tube. Yaxşıdır Könül, Rəhim o Cavidan. She took the kapak from the toothpaste. Başa düşülür. İndi baxaq. She took the cap of the tube of toothpaste. She took the cap of the tube of toothpaste. İndi diqqət edin. She took. Tək took-u nəzərə almırıq. Orada of da var. Took of. She took the cap of olanda, yəni qapağı çıxardı. Took of çıxarmaq deməkdir. Took və of iki sözdən ibarət olan feilimizin ortasına hansı obyekt, hansı isim girirsə, o feil ona təsir edir. Yəni burada cap, yəni qapaq sözünü qoysaq, bu cap sözü normalda sizə papaq kimi görünə bilər. Papaq mənası da var. Burada qapaq mənasında işlədilib. The cap girəndə ora olur qapağı çıxartdı. She took, o çıxartdı. The cap, qapağı, o cap of, qapağı çıxartdı. Bu took isə take feilinin keçmiş zaman formasıdır. Bunu artıq bilirsiniz. The tube of toothpaste, yəni ekranda da görürsünüz. Diş pastası qabından. Tube burada boru mənasında işlədilir. Onlar boru deyirlər də. Yəni qab deyirlər, amma boru kimi deyirlər. Tube. Diş pastasının borusundan deyə tərcümə eləmirik. Biz onu qabından deyə tərcümə eləyirik. Bir də burada sual yarana bilər ki, sizdə bəs qabından deyirik, dan şəkilçisi hanı? The tube of toothpaste, diş pastasının qabı. Və dan hanı deyə bilərsiniz. Buradakı of var, iki oflu. Of, f olanda of kimi tələffüz eləyirik. Bir of olanda of kimi tələffüz eləyirik. Of.
Hatta Amerikanlar biraz A'ya meyilli deyirlər. Of veya da of. Of. Belə. Deməli, onu demək istəyirdim ki, biraz çok karışık izah elədim. The tube of toothpaste, yəni diş pastasının qabı. Bunun əvvəlindəki of həm buna aid edilir, qabından mənasını verir, həm də buradakı tuka aid edilir. Took off bir feil kimi ifadə olunur. Yəni bu took off'dan sonra hansı birləşmə istifadə olunsa, ona dandan şəkilsə əlavə olunur. Yaxşı. İndi bu cümləni deməyə çalışın. Öz diş fırçasının üzərinə bir qədər diş pastası sıxdı. Dediyim kimi, hansı sözü bilirsinizsə ingiliscə, bilmədiyinizi Azərbaycanca. Salam deyənlərə mən də salam deyirəm. Sahil Tağıyev de salam yazıb. Aleyküm salam. Deməli, yazın, mən buradan baxıram. Vaxtımız məhdud olduğundan hamının yazdıqlarını oxuya bilməyəcəm. İlk 3-5 nəfərin için oxuyacağım. Çalışın, sürətli yazın və düz yazın. İlk 3-5 nəfəri oxuyub fikir bildirəcəm, sonra davam eləyəcək. Çünki belə eləməsək biraz sıxıcı olar dərsimiz. Deməli, YouTube yazıb ki, She poured toothpaste on his toothbrush. Başa düşülür biraz. She sıxdı üzerine diş fırçasının diş pastası. Burada İngilizce söz var görəsən. Biri var, e var burada. Yaxşı. Demək, Tariyel Binnətov müəllim başlayıbsınız yoxsa məndə set zəifdir. Başlamışıq. Ayaz. Şey sıxmaq to. The toothbrush. Some toothpaste. Başa düşülür. Elnare. He puts some toothpaste on the top of his toothbrush. Bu yaxşıdır. Çox yaxşıdır bu. Samirə. He squeezed a little toothpaste on this toothbrush. Bu lap yaxşıdır deyə bilərəm. Fidan, she some toothpaste sıxdı over her toothbrush. Pis deyil. İndi baxaq. She squeezed some toothpaste onto her toothbrush. She squeezed some toothpaste onto her toothbrush. She squeezed, yani o sıxdı. Squeeze sıxmaq deməkdir. Some toothpaste, yani bir qədər diş pastası. Bir qədər. Bir qədər yazmışdıq da elə bilirəm. Hə? Bir qədər. Çünki burada a little yazanlar da düz yazıb. Ama a little biraz deməkdir. Yani bir qədərdən az miqdardadır. Ama some a little'dan biraz daha çoxdur. Yani bir qədərdir. Some toothpaste, bir qədər diş pastası. Onto her toothbrush, yəni onun diş fırçasının üzərinə. Ekranda da görürsünüz, üzərinə. Onto üzərinə deməkdir. İndi bunu deməyə və yazmağa çalışın. Soyuq suyu açdı. Soyuq suyu açdı. Onto üzerine demektir. Onu dedim. She switched on cold water. Ayaz yazıb. Çok yaxşı. Fidan yazıb. She opened cold water. O da yaxşıdır. Könül Mustafa Eva. Opened the cold water. Yaxşıdır. YouTube. She opened the cold water. Samire. Opened the cold water. Her şey burada. Açtı cold water. Suzy, she opened the cold water.
Weather yazıb, yəqin avtomatik səhv olubdur, söz düzəldilib telefon tərəfindən. Başa düşülür hamınızın ki, indi düzünə doğrusuna baxaq. She turned on the cold water. She turned on the cold water. She turned on, yəni o açdı. Bax, burada diqqət edin, turn on feilimiz var. Bir şeyi açmaq, işlək vəziyyətə gətirmək, aktiv hala salmaq mənasını verir. Bu o demək deyil ki, open yazanlar səhv yazıb. Onlar səhv yazmayıblar. Onlarınki da başa düşülür. Və yaxud da switch on yazanlar da səhv yazmayıblar. Başa düşülür. Amma görürsünüz, bu Amerikalının danışığından götürmüş bir danışıq parçasıdır. O belə deyibdir. She turned on, yəni o açdı. The cold water, yəni soyuq suyu. Cold soyuq deməkdir, water da su deməkdir. Cold water olur soyuq suyu. Üst dişlərini fırçaladı və bir qədər diş pastası tüpürdü. Biraz çətin cümlədir, amma narahatçılığa ehtiyac yoxdur. Hansı hissələri bilirsiniz, ingiliscə yazın, bilmədiklərinizi Azərbaycanca yazın. Üst dişlərini fırçaladı və bir qədər diş pastası tüpürdü. Əsma da yazıb, she turned on the cold water. Yaxşıdır. Suzi sual verir ki, the təsirli şəkilçisidir. Xeyr, the təsirli şəkilçisi deyil. The sadəcə müəyyənliyi artikuludur. Ayaz yazdı. She brushed the top tooth and tüpürmək some toothpaste. Yaxşıdır. Dadaşov Natiq Natiq 27 yazıb. Yeni qoşulub yəqin ki. Ələ Şəfov. He brushed his upper teeth and spat out some toothpaste. O da yaxşıdır. YouTube yazıb. She brushed his upper teeth. Düzdür. Başa düşülür. Rəvanə. She fırçaladı üst dişlərini. And tüpürdü bir qədər diş pastasını. O da yaxşıdır. Bir dəqiqə. Biraz texniki problem oldu burada. Onu düzəldim. Davam edək. Bir dəqiqə özürlü sayın, bunu həll edeyim, davam edelim. Yaxşı. Yaxşı, davam eləyək indi. She brushed her upper teeth and spat out some toothpaste. She brushed her upper teeth and spat out some toothpaste. She brushed, yəni o fırçaladı, her upper teeth. Yəni onun üst dişlərini upper üst diş mənasını verir. Dişlə birləşəndə upper teeth olur üst dişlər. And spat burada hərf sayfı olub spit indiki zamanlarda spat tüpürdü out spat out tüpürdü some toothpaste biraz diş pastası. Bu spit feili adətən out-undan bir yerdə işlədilir. Yəni içərdən çölə doğru mənasını vermək üçün çölə out. Ona görə də burada da belə deyibdir. Some toothpaste, yəni bir qədər diş pastası. Some, bir qədər toothpaste.
Diş pastası. Devam edirik. İndi bunu demeye çalışın. Alt dişlerini fırçaladı ve yine bir qədər diş pastası tüpürdü. Alt dişlerini fırçaladı ve yine bir qədər diş pastası tüpürdü. Rəvana yazıb, məlum Rüfət yazan Rəvana adı ilə problem yoxdur. Mən orada adınız nə yazıbsa onu deyirəm. Siz bilin ki, sizə səslənirəm. Yəni, yadımda saxlaya bilmirəm hamısını. Öz adlarınızı. Hələ Əşrəfov yazıb müəllim dərs ancaq bu formada olacaq. Bəli, bu formada olur bizim dərslərimiz. Bu formada olmasının da səbəbi var. Çox gözəl bir üsuldur. Çox yaxşı öyrədən bir üsuldur. Dur, doğru yazdım, yazıb. Tahlil bir nətəf. She opened qapaq from toothpaste. Təbrik YouTube. Ayaz, təşəkkür yazıb. Rəvana. She fırçaladı teeth and tüpürdü bir qədər toothpaste. Yaxşıdır. Günay Hello Teacher yazıb. Hello. Günay yazıb. İndi qoşuldum. Fərqi yoxdur. Buradan davam edə bilərsiniz. Video qalacaq YouTube-da. Sonradan baxa bilərsiniz. Ceyhun yazdı. She alt tooth fırçaladı and again some toothpaste tüpürdü. Yaxşıdır. Könül yazıb. She brushed her down teeth and spat out some toothpaste again. Könül yaxşıdır. Çox yaxşıdır. Günay. 22.00'da bilirdim. Biraz dəyişiklik oldu. Bir saat əvvəldən elan etmişdim. Həm YouTube-un community hissəsində, həm də Instagram hesabımda. 4 dəstdən sonra WhatsApp qrubu yaradıb. Oradan elan edəcəm. Hamı bütün dəyişiklikləri anında bilə biləcək. Narahat olmayın. Aktiv iştirakçılar arasında qrup yaradacağım. Ayaz. She brushed out teeth and spat out some toothpaste too. Çox yaxşıdır. İndi baxaq. She brushed her lower teeth and spat out some more toothpaste. She brushed her lower teeth and spat out some more toothpaste. She brushed, o fırçaladı, her lower teeth, onun alt dişlerini. Lower sözü teeth ilə birləşəndə alt diş mənasını verir. Aşağıda aşağı, yəni diş qrubu, alt dişlərini. And spat, burada yenə hərf sayfə olub. Spat out, spit indiç zamandadır. Spat out, tüpürdü. Some more toothpaste, yəni biraz daha diş pastası. Some biraz, more daha toothpaste, diş pastası. Diş pastası. Burada daha mənasını verir, amma bax, cümləni tam uyğunlaşdırmaq üçün fikir verin, burada nə yazmışıq. Alt dişlərini fırçaladı və yenə bir qədər diş pastası tüpürdü. Yenə mənası. Yenə kimi tərcümə eləyəndə cümlə tam olaraq daha anlaşılan olur. Yəni bilin ki, bu more-un yenə mənası da var və bu situasiyalarda yenə mənasını verir. Amma daha da desəz, onsuz da eyni fikir formalaşır. Sam da bir qədər və yaxud da biraz mənasını verir. Davam edirik. Diş fırçasını yaxaladı. Diş fırçasını yaxaladı. Yaxalamaq da bilirsiniz de, yani suyun altında belə yaxalamaq. Yani güncülcə yumaq, o mənada yaxalamaq. Hər şey burada yazıb, he yaxaladı toothpaste. Ayaz deyib ki, she washed the toothbrush. Yaxşıdır, başa düşülür. Günay, she washed her brush. Başa düşülür. Rəvanə, she yaxaladı the toothbrush. O da yaxşıdır, she yaxaladı toothbrush. Rinses. Əsma yaxşı yazıb. Rinsed yazsaydı, lap yaxşı olardı toothbrush. Yaxşı, davam eləyək. She rinsed out her toothbrush. She rinsed out her toothbrush. She rinsed, yəni o yaxaladı. Dediyim kimi, bu rinsin mənası suyun altında yüngülcə yumaq, sabununu və yaxud da
az miqdarda olan çirklərini təmizləmək üçün yüncüzə yumaq, yaxalamaq. Rinse out olur ona görə ki, yəni üzərindən yuyub atmaq mənasını ona əlavə eləmək üçün. She rinsed out her toothbrush isə onun diş fırçasını mənasını verir. Diş fırçasını diş fırçası saxlayanın içinə yerinə qoydu. Bu da biraz çətin cümlədir. Nəyi bilirsinizsə yazın, ingiliscə bilmədiklərinizi Azərbaycanca. Əli Yazıb müəllim, mən sözlərin tərcüməsinin çoxunu bilirəm, amma cümləni yaxşı qura bilmirəm. Onu necə edə bilərəm? Onu sadəcə çalışaraq, etməyə çalışaraq, tədricən görəsiz düzgün formaları, beyniniz düzgün formaları alışacaq. O öz-özünə düzələcək, narahat olmayın. Siz sadəcə nə bacarırsınızsa onu edin, deyin öz-özünüzə, həm danışıq bacarığınız formalaşsın, eyni zamanda yazın, yazma bacarığınız da formalaşsın. Günay yazdı, Günay Nuriyeva. She put her toothbrush into diş fırçasını saxlayanın. Yaxşıdır. Suzy. The toothbrush put on toothbrush of in saxlayan başa düşülür. Rəvanə. She put toothbrush diş pastası kabına. Yaxşıdır. Ayaz. She put the toothbrush into the toothpaste container. Çox yaxşıdır. Ceyhun. She put toothbrush into diş fırçası saxlayanın içine. Yaxşıdır. Yaxşı. İndi baxın bura. She put the toothbrush back into the toothbrush holder. She put the toothbrush back into the toothbrush holder. She put, yani o koydu, the toothbrush diş fırçasını back into, yani yerine. Back into görəndə, put'unan bir yerde işlenende. Put back into aslında bir yerde de. Put back into yani yerine koymak manasını verir. Geri yerine koymak. Back into yerine koymak. Yerine yani içine özde. Into içine demek. Yerine içine o mana verir burada. The toothbrush holder yani diş fırçası saklayanın. Hold bilirsiniz tutmak saklamaktı. Holder ise qaba deyilir. Onu saklayan qaba holder deyirlər. Biz elə saxlayan deyirik, diş fırçası saxlayan. Diş fırçası qabı da deyə bilərik, istəsə yəyər. Bir fincana bir qədər su qoydu və ağzını yaxaladı. İndi bunu deməyə çalışın və yazmağa çalışın. Dediyim kimi, nəyə bilirsinizsə, ingiliscə bilmədiyinizsələr, Azərbaycanca. Burada da yazanlara baxıram, ümumi. Holder sözünü yazan var. Esma Aliyeva. Put the toothbrush inside the toothbrush holder. Yaxşı yazıb. Görünür ki, Esma çox yaxşı təsbit edir düzgün sözləri seçməkdə. Sonra Cəmilə Abışova. Salam müəllim, necəsiniz? Sizdən bir xahişim var. Buyurun, Cəmilə Abışova. Könül deyib, she put the toothbrush in the toothbrush holder. Könül də çox yaxşı yazıb. Demək, Mələk Abbasadə sadəcə baxıram yazıb. Baxın, o da bir faydadır sizin üçün. YouTube, a cup some water qoydu and mouth yaxaladı. Yaxşıdır. Günay Nuriyeva, she put some water into a cup and rinsed her mouth. Halal olsun Günay Nuriyeva. Çox yaxşı yazmışsınız. Suzy, she back into one cup and rinsed the ağız. Başa düşürüm ama back into ora aidiyatı yoxdur. Da. Back into ayrı şeydir. Geri koymak yerine koymak. Put'unla birleşende geri yerine koymak mənasını verir. Put back into. Revana, she put some water one cup and yaxaladı the mouse. Başa düşülür. Fidan, she put a little water in cup and ağzını yaxaladı. Başa düşülür. Esma, he put some water in a cup and rinsed his mouth. Yenə əla. Yaxşı, davam eləyirik. She put some water into a cup and rinsed out her mouth.
She put some water into a cup and rinsed out her mouth. She put o oydu some water yani bir kadar su into a cup yani bir fincanın içine bir fincana. And rinsed out ve yakaladı, yakalayıp attı. Bu out birleşimine yani yakalayıp attı o manada. Çöle doğru yakaladı, yakalayıp attı. Her mouth, onun ağzını. Yani ağzını yakaladı ya. Out burada ağzındaki ne varsa yakalayıp attı o mananı katır bura. Devam edirik. Suyu tüpürdü ve hamamdan çıktı. Möhterizede de yeriyerek yazmışım, yani yeriyerek çıktı. Suyu tüpürdü ve hamamdan çıktı. Kimse yazmıştı, xahiş eləyəcəm, görmədim yazdıqların. Tariyel Binətov deyir, müəllim üzrlü sayın, məndə nəsə setdə problem var, baxa bilmirəm, mənim yazdıqlarımı artıq yazıb göndəriblər. Narahat olmayın, problem yoxdur. YouTube'da qalacaq bizim videomuz. Oradan sonra da baxıb öyrənə bilərsiniz. Günay Nuriyeva, out'dan başqa hamısını düz yazmışım. Düzdür. Ceyhun Mirzəli, yersini düz yazmışam, digər sözləri bilmirdim. Yarısını. Olar. Yaxşıdır. She spat out the water and went out from the bathroom. He spat out the water and came out of the bath. Tüpürdü water and çıktı from home. Emin. Spattered water and out the hamam. Fidan, she spat the water and walked out bathroom. Hamınız demiyorlar ki yaxşı yazmışsın. Fidan lap yaxşı yazıb. Namaz kərimli. She tüpürdü water and walked out of the bathroom. Namaz da yaxşı yazıb. Rəvana, she tüpürdü water and çıxdı from the hamam. Yaxşıdır. Əsma, spat out yazıb. Spat out olmalıydı. She şəxs əvəzliyini yazmamışdı. Juice. Juice nədir? Meyvə suyu deyil ki. Water. Adi sudur. And rinsed his mouth. Ağzını yaxaladı. Karışık salmışız deyəsən. Fidan qədirli. She tüpürdü water and she çıxdı hamamdan. Yaxşıdır. Könül. She spat out and walked out the bathroom. Yaxşıdır. YouTube, she spat out the water and come out of the bath. Hamınız başa düşülən şəkildə yazmışsınız. İndi baxaq. She spat out the water and walked out of the bathroom. She spat out the water and walked out the bathroom. She spat out. Burada yenə hərf səhifi var. She spat out olmalıydı. She spat out. O tüpürdü. The water, suyu. And walked out. Çıxdı yeriyərək. Of the bathroom. Yaxşı. Dərsimiz bu qədər idi. Dərsimiz bitdi. İndi kimin nə sualı vardısa, sözü vardısa deyə bilər. Mən də cavablandırmağa çalışaram. Ondan sonra sağollaşarıq. Və bu arada dərsimizin sonunda adəti üzrə sizə xatırladım. Əgər kim indiyə qədər bu canlı yayımlarda iştirak edir və adını, soyadını, yaşını yazmayıbsa yazsın. Çünki artıq 4 dərsdən sonra qruplar yaradılacaq. WhatsApp qrupları yaşlara görə və real adlara görə qruplaşdırılacaq. Ona görə kim istəyirsə o qruplarda iştirak eləsin. Gruplara daxil olsun, yazsın. Yazmayanlar. Samirə Cəbiyova yazıb. Çox sağ olun müəllim. Müəllimə yazıb. Amma yəqin ki, müəllim yazmaq istəyib. Fidan Qədirli. Dı niyə oldu bathroom-un qabağında? Çünki artıq o hamam barəsində danışmışıq. İsim barəsində əvvəldən məlumatımız olanda onu dı
آر معینلی شرطی کلیلا معینلاشتری. جمله باز باز سین مشت و قدر دستلر نزد منم قزم آدنا دا چشسه سوخ سینرم آد لاله دیر هر بخان ده زادن جزلایر چونکه اله بیلیر سینل زانل دانشر اندا چشرم لاله. Siz o videolardan birinin altında da zahmet olmasa comment kimi yazarsınız. Benim yadımda kalsın, qeyd edeyim Lale. Gələn dərsdə inşallah çəkərəm adım. Ceyhun Mirzəli, nə tez keçdi vaxt? Günay Nuriyeva, müəllim bu canlı dərslər nə vaxtdan başlayıb? Orada playlistimizdə var, çoxdan başlayıbdı. Bir ay olar təxminən. Elmi ağaya, 20 gün olar bir ay olmasa da. 15. Ceyhun Mirzəli, heç hiss etmirəm. İndiyə qədər yazanlar yazmasın adın. İndiyə qədər yazmayanlar yazsın. Sonra müəllim sabahçı dərs nə haqda olacaq? Sabahçı dərs görüm nə haqqındaydı. Yadımdan çıxdı. Sabahçı dərs. İndi yadıma düşdü deyəcəm indi. Qoy bunları oxuyum. Çox sağ olun müəllim. Siz də sağ olun. Rəvanə deyir müəllim. Mən getdi də oxuyuram. Məni WhatsApp-da hansı qruba salacaqsınız? Yaşınıza uyğun qruba. Yaşınıza yaxın yaş qrubuna. Hər şey burada. Smooth rəvan nədir? Rəvan deməkdir. Smoothly. Smoothly, yəni ki, yüngülcə, üzdən, rəvan mənası da var. Bu, Ceyhun Mirzəli, Müzey ve Brilliant. Bunu elə biləm, qeyd etmişəm. Samirə Məmmədova, Meaning of the word tüpürdü in English. Dedik də, spit out feylidir. To spit out, tüpürmək, tüpürdü. Out ilə çox işlədilir, bəzən işlədilmir də, tək spit də deyə bilərsiniz. Heç nə deyib YouTube kralı. Cəmilə basa, bu arada adım Gülnarə, yaşım 33, çox yaxşı, məmnun olduq. Samirə Cəbiyova, vaxt çox tez çəkdi, keçdi. Dərs asan idi, az dərs idi ona görə. Üsal Nəcəfov, salam, axşamınız xeyir. Nüqəyə təşəkkür edirəm, biz də təşəkkür edirik. Üsal, keçmişəm deyəsən, gecikmişsiniz, əvvəldən baxa bilərsiniz, YouTube-da olacaq, Mələk Cəbrailli. Adı Günay Nuriyeva, sabah təxminən saat necədə ola bilər dərs? Yəqin ki, ya səhər saat 11-də, ya da ki, 12-də olacaq, əvvəldən yenə məlumat verəcəm sizə. Ya səhər saat 11-də, ya da 12-də. Elbün Ağayev. Ayaz, vaxt necə keçdi, heç bilmədim bugün. Namaz. Bugün həqiqətən də dərsimiz az idi, ona görə. Cümlələrimiz az idi. Sabahçı dərsin vaxtında təxminən desəz, dedim, səhər saat 11 və yaxud da 12-də olacaq sabahçı dərs. Zeynəb, zəhmət olmasa hamı videonu like etsin. Çox sağ ol, Zeynəb. Hələ əşrəf o, WhatsApp qruplarında keçəcəyik sonra məlum. Yox, burada keçəcəyik. Prosta o, bir-birimizlə real zamanlı əlaqə saxlayıb, ingilis dilimizi daha da inkişaf etdirmək üçün tədbirlər həyata keçirəcəyimiz bir qruplardır, yəni. Yaradırıq bir-birimizlə daimi ünsiyyətdə ola bilək. Orada praktikalar və maraqlı tətbiqlər olacaq. Rəhimov Cavidən sabah saat neçədə dərs? Dedim, saat səhər 11-də və ya 12-də. Thank you very much, Yazbəyər, you're welcome. Samirə Cəbəyəvə, smooth nə deməkdir? Smooth dedim də, smooth. Yüngül, dayaz. Yumuşaq, çox mənası versin, baxır yerinə. Günay Kərimova, çox sağ olun müəllim. Lüğətdən istifadə edin də, lüğətlərdə bütün mənalarını yazır, bütün sözlərin. Google Translate-dir, sonra çox lüğət var. Günay Kərimova, çox sağ olun müəllim, siz də sağ olun. Rüfət, müəllim, mən 7-də oxuyuram, mənə vasıtdan, dedim də, bir də gəldi, yoxsa başqa adamdır. Yaşınıza uyğun qruba. Yaşınıza uyğun, məsəl üçün, tutalım ki, sizin 10 yaşınız vardırsa, 10 yaşından ola bilər ki, 16-17 yaşına qədər olan qruplara və yaxud da 8 yaşından, 7 yaşından, 16 yaşa qədər olan qruplara daxil olarsınız. Hər şey burada, dərslərin vaxtını niyə azaltdınız? Dərslərin vaxtını azaltmamışam, sadəcə bu dərs nisbətən yüngül dərsidir. Fidan qrupu WhatsApp-da açacaqsınız, bəli, WhatsApp-da. Qruplar fərqli-fərqli olacaq, kim istəsə ancaq xalımlar olan qruba, kim istəsə ancaq bəylər olan qruba, kim istəsə də qarşıq olan qruba. Mən sizə məlumat verəcəm o barədə 4 dəstən sonra. Zeyhun Mirzəli minnətdarlığını bildirir, biz də minnətdarıq ki, qoşulduz, iştirak etdiniz. Əminə Əliyeva, like dərsə qoşulanda atdım, çox sağ olun. Əsmə Əliyeva, yenə mən.
YouTube kralı mən 9 yaş. Yaxşı, adınızı da yazmalısınız. Rüfət Mehraliyev 13 yaş. Yəqin ki, adınız da Rüfətdir. Rəhim Ocavidən sabah dərs olacaq, hər gün olacaq dərs. Bəli, dərs hər gün olur. Sabahkı dərs səhər saat 11-də və ya 12-də olacaq. Ayaz Dəmirovic, çox sağ olun, Allah razı olsun sizdən deyib. Siz də sağ olun, Allah sizdən də razı olsun. Ceyhun Mirzəli, müəllimə axşam dərs keçsək olar, canlı sizə uyğundur. Yenə müəllimə yazırlar. Görmüsünüz müəlliməm? Müəllim. Heç müəllim deməsəz də olar. Yəni adımı da deyə bilərsiniz, narahat olmayın. Hamımız burada dostuq. Axşam dərs keçsək olar, canlı sizə uyğundur. Axşam olur dərslərimiz, bəzən axşam olur elə. Amma sabah səhər olacaq, çünki axşam işdəyim. Esma Aliyeva müəllim, mən də demişdim deyəsən 8-də oxuyuram. Problem yoxdur. Yazmışam, hamısını qeyd etmişəm. Yaşa uyğun qruplaşdırılacaq 4 gündən sonra. YouTube onda oxuyan var. Könül deyib çox sağ olun müəllim. Sən də sağ ol Könül. Samirə, mən Murad Məmmədli 11 yaş 5-də oxuyuram. Lap yaxşı. Qeyd eləyərəm. Hər şey burada. Mənim 15 yaşım var. Xəyis Malov. Qeyd eləyərəm. Onu qeyd eləmişim. Fidan Instagramda açmaq olmaz. Instagramda qrup olmur axı mən biləsin. Narahat olmaz. Sizin nömrəni əgər qadın qrupuna daxil olmaq istəsəz, ancaq qadınlar görəcək. Xanımlar. Suzi. Hər şey burada. Deyib müəllimə. Gülür. YouTube. Əminə Mehdizadə. Axşamınız xeyir. Axşamınız xeyir. Əli Əşrəfov, müəllim hansı universiteti qurtarmısınız, tərcüməçisiniz? Xeyr, mən informasiya texnologiyaları və sistemləri mühəndisiyəm, Naxçıvan Dövlət Universitetini bitirmişəm. Bundan əlavə müxtəlif kurslar almışam və 11 illik iş təcrübəm var yaxın sahədə və immenli bu sahədə də. Sadəcə ingilis dilin öz ixtisasımı daha yaxşı öyrənmək üçün əvvəldən öyrənmişəm. Və get-gedə daha da yaxşılaşdırdığım və özümü öyrətmək üçün metodlar tapıb özümü daha da yaxşı öyrətdiyim üçün sonra ətrafımı öyrətməyə başlamışam. Bunlarda da effekt aldığım üçün belə ikinci bir iş kimi dərs deməyə ingilis dilindən başlamışam. İndi də YouTube üzərindən ödənişsiz dərslər verirəm və çoxlu video dərslərimiz də var ardıcıl öyrənməyiniz üçün sistemli dərslər YouTube-da playlistlərimdə. Ceyhun Mirzəli üzrlü sayın. Yazan da o oldu müəllimə. Yazan da oldu müəllimə. Bildim, narahat olmayın. Samirə Mədova, çox sağ olun müəllim. Siz də sağ olun. Fidan, Əminə gecikdin. Narahat olmasın. Dərsə əvvəldən bir də baxa bilər. YouTube-da qalacaq dərs. Rəhim Ocavidən deyib çox sağ olun müəllim, siz də sağ olun. YouTube deyib sağ olun müəllim, siz də sağ olun. Mələk Cəbrəli, Mələk 7 yaş müəllim, məni unutmayın. Baş üstə narahat olmayın. Qeyd eləmişəm yəqin ki. Fidan müəllim Instagramda olur qrup yaratmaq. Olur, onu maraqlanaram. Maraqlanaram, olsa oradan daha rahat olar. Namaz Kərimli şəxsi olsa da hansı sahə üzrə işləyirsiniz? Şəxsi olsa da hə, mənim işlədiyim sahəni soruşursunuz. Bir dövlət orqanlarının birində, hüquq mühafizə orqanlarının birində informasiya texnologiyaları və sistemləri sahəsində texnoloji avadanlıqlar, təhlükəsizlik texnikaları, bir çətin, çox çətin bir sahə var. Dünyada az şəxsin məşğul olduğu və bildiyi bir sahə var. O sahədə fəaliyyət göstərirəm. Öz ixtisasıma yaxın bir sahədir. Namaz Kərimli şəxsi olsa hansı sahə üzrə işlərsə onu dedim. Elcan Məmmədov müəllim hansı ölkədə oxumusunuz? Naxçıvan ölkəsində. Naxçıvan Muxtar Respublikasında. Azərbaycanda oxumuşam. Burada dedim də biraz əvvəl qeyd elədim. Naxçıvan Dövlət Universitetinin İnformasiya Sistemləri və Texnologiyalar Mühəndisliyi ixtisası üzrə bakalavr dərəcəsi almışam. Magistr oxumamışam, çünki ehtiyacı olmur. Sonra namaz şərimli şəxsi o dedik. Suzi, sabahçı dərsi deyirsiniz müəllim. Hə, yadınıza sala bildinizsə zəhmət olmasa bir dəqiqə indi deyirəm. Sabahçı dərs nə idi? Hə, sabahçı dərs markete gedib markette alış-veriş eləməklə bağlı bir dərsdir. Biraz ipucu verim. Evdə bəzi meyvələr bitibdir. O meyvələri gedir marketdən alır. Markette araba sürür.
O arabaya yığırmaları ödəniş edir, qəbzin alır, qayıdır evinə, maşınla gedir, maşınla gəlir. Belə bir dərsdir. Samirə Zəvər, gecəniz xeyrə, xeyrə qarşı. Elvin ağaya, gecəniz xeyrə qalsın, xeyrə qalsın. Rüfət, Instagramda nə yazsam sizin adınız gələcək. Instagramda yazsanız ingilis, alt xətt dili, alt xətt Akiforclu usulu mənim adım gələcək. Bax, buradan yazıram. İngiliz, alt xət, dili, alt xət, Akiforclu usulu. Bunu yazsanız gələcək. Namaz işlərinizdə uğurlar, çox sağ olun. Sizə də həyatınızda işlərinizdə uğurlar, müvəffəqiyyətlər. Ayaz, sağollaşaq, yaxşıdır. Yersiz suallar çoxdur. Problem yoxdur. Normal suallardır. Normal şəkildə də cavab veririk. İndi sağollaşırıq. Hər şey burada. Zəfər Quluya nə deməkdir? Çatafalku. Heç nə yazdığınızı başa düşmədim. Nə demək istəmişsiniz? Rəhim Ocağdan gecəniz xeyrə deyib. Xeyrə qarşı. Rüfət Meyrəliyev. Bir də qrupda belə keçəcək, yoxsa tapşırıqlar da olacaq. Qrupu daha maraqlı və aktiv eləməyə çalışacağım. O qrupu olanda bəlli olacaq, nələr olacaq. Hələ ki, qrupumuzun ən əsas məqsədlərindən biri canlı yayımlarımızın vaxtını elan eləmək və hamının bilməsini təmin etmək və orada ingilis dilini praktika etmə imkanı yaratmaq. Hələ Şrafov, bir dil sıfırdan neçə ay öyrənmək olar müəllim? Bu sual şəxsdən şəxsə dəyişir və gündəlik o dilinə məşğul olma müddətinizdən və üsulunuzdan asılıdır. Bu sualın cavabını vermək olmaz. Sadəcə olaraq başlayıb davam eləmək lazımdır. Suzi, Allah razı olsun müəllim, Allah hamıza can sağlığı versin, gecəniz xeyir. Allah sizdən də razı olsun, Allah sizin də hamınıza can sağlığı versin, xeyrə qarşı. Cem Rizəl, gecəniz xeyirə, sizin də gecəniz xeyirə. Elcan Məmmədov, mən də ölkə deyirəm. Rüfət Mirali, mən müəllim çox sağ olun, siz də sağ olun. Hər şey üçün yazıb. Elcan Oruc, tutasız müəllimə yazıb yenə. Müəllim yazıb, yəqin avtomatik dəyişilib. Bəli, oruc tuturam. Allah sizin də oruclarınızı, bütün ibadətlərinizi qəbul eləsin. Sonra hər şey burada. Katafalko. Bu sözü heç rastlaşmamışam. Deməkdir, bilmirsiniz. Mafə, heç mafənin nə olduğunu da bilmirəm. Bəs bilirsən, sən niyə soruşsan? Burada bilmədiklərinizi soruşub, fikirlərimizi paylaşmaq üçündür. Lüğət var, bilmədiyiniz sözləri oraya yazıb görə bilərsiniz. Samirə, hər şey burada yazıb, sağ olun, gecəniz xeyrə. Xeyrə qarşı, Elcan Məmmədov sağ olun yazıb, siz də sağ olun. Samirə Cəbəbə, çox sağ olun, baba müəllim. Siz də sağ olun. Artıq sağollaşmaq vaxtıdır. Hamınızın oxuyub yazdıqlarınızı cavab verməyə çalışdım. Hamınıza bir daha uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Öyrənməyə davam edin. İngilis dili bu dövrdə çox əhəmiyyətli bir dildir. Demək olar ki, məşğuliyyət üçün, yəni gələcəyimiz üçün, kariyerimiz üçün etməmiz gərəkən ən əsas şeylərdən biridir bu dili öyrənmək. Mən də sizə əlimdən gələn köməyi edəcəm. Hamınız Allaha əmanət olun, Allah sizi qorusun, canınız sağ olsun, həmişə, həmişə xoş sədalarınız eşidilsin. Hələlik, gecəniz xeyrə. Gələn də görüşərik.